Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış 2 otaqlı mənzili təqdim edirəm. Mənzil Masazırda yerləşir. 4 mərtəbəli yeni tikilmiş apartman tipli binanın 2-ci mərtəbəsində yerləşir. Sanitar qovşağıdır mənzilin. Burada mətbəx yerləşir. Ümumi sahəsi 62 kvadrat metrdir. Qanuni 2 otaqdır. Mənzil prospektdə dayanacağa yaxın yerləşir. 100 metr məsafədə yerləşir. Yataq otağıdır. Binada qaz qubça var. Qonaq otağıdır. Mənzil haqqında ətraflı məlumat əldə etmək üçün aşağıdakı qeyd olunan nömrə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.